Azərbaycan xalqı çox qədim musiqi sənətinə malik bir xalqdır. Bu qədim xalqın belə zəngin musiqiyə malik olması heç də təsadüfi deyil. Belə ki, xalqımız olduqca uzun bir tarix inkişaf yolu keçmişdir. Bu müddət ərzində musiqimiz getdikcə inkişaf etmiş, gündən günə zənginləşmişdir. Qədim musiqimiz haqqında ilkin məlumatlar Qobustan və Gəmiqaya qayaüstü rəsimlərində öz əksini tapmışdır. Bundan başqa, Kitabi Dədə Qorqud və Koroğlu dastanlarında eyni zamanda Nizami, Füzuli, Əbülqadir, Marağayı, Mir Möhsün Nəvabın əsərlərində zəngin musiqi sənətimiz haqqında geniş məlumat verilir. 19-cu yüzyılın axırlarından etibarən Azərbaycanın bir sıra şəhərlərində musiqi məclisləri, cəmiyyətləri, dərnəkləri təşkil olunurdu ki, bu da musiqimizin inkişafına böyük təkan olmuşdur. 19-cu əsrin 80-ci illərində Mir Möhsün Nəvvab və Hacı Hüsnü tərəfindən Musiqiçilər Məclisi təşkil olunmuşdur. Bu məclisdə muğam sənəti müzakirə olunurdu. Məşədi Cəmil Əmirov, Abdullayev, Xan Şunisli, Sadıqcan kimi tanınmış incəsənət nümayəndələri bu məclisin iştirakçıları idilər. Bu sənətkarların xidmətləri musiqimizin hazırki səviyyəyə çatmasında böyük rol oynamışdır. Musiqimizin inkişafında dünya şöhrətli bəstəkarlarımızın rolu xüsusilə vurğulanmalıdır. Belə ki, musiqimizin dünya səviyyəsində tanınmasında Üzeyir Bey Hacıbəyli kimi bir şəxsiyyətin nailiyyətləri danılmazdır. Bəstəkar sadəcə ölkəmizi deyil, eyni zamanda bütün yaxın şərqdə operanın əsasını qoymuşdur. Üzeyir Hacıbəylinin simfonik əsərləri bir sıra ölkələrdə səslənmiş və yüksək qiymətləndirilmişdir. Milli Musiqi Gününün qeyd olunması da məhz Üzeyir Hacıbəylinin adı ilə bağlıdır. Böyük bəstəkarın ad gününü bayram kimi qeyd edilməsi ənənəsinin əsasını Maestro Nizami qoymuşdur. Görkəmli bəstəkar və böyük dirijor Niyazi Üzeyir bəyin vəfatından sonra hər il bu günü bayram qeyd edərmiş. Üzeyir bəyin doğum gününün musiqi tariximizin ən əlamətdar hadisə kimi anılması tez bir zamanda ənənə halını almışdır. 1995-ci ildə isə Prezident Heydər Əliyevin fərmanı ilə dahi bəstəkarın anadan olmasının 110 illik yubileyi ərəfəsində 18 sentyabrın Milli Musiqi Günü kimi qeyd olunması qərarı alınmışdır. Həmin gün təkcə musiqi sevərlərin deyil, həm də xalqımızın bayramıdır. Çünki Azərbaycan xalqı Üzeyir bəy Hacıbəylini əbədi olaraq ürəyində yaşadır və yaşadacaqdır.